Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Samux rayonunda bıçaqlanma hadisəsi baş verib. Reportun məlumatına görə, hadisə rayonun Bağbanlar kəndində qeydə alınıb. Belə ki, 1992-ci il təbəllüdlü Sadıqov Xaliq Salamoğlu kütləvi dava zamanı bıçaqlanıb. Yaralı təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sol çiyin nahiyəsində kəsilmiş-deşilmiş bıçaq yarası aşkarlanıb. Yaralı əməliyyat olunub. Faktla bağlı araşdırma aparılır.